Bakı-Qazax magistral yolunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Tovuzun aşağı Qurçu kəndi ərazisindən keçən hissəsində Mercedes markalı minik avtomobili ilə MAN markalı yük maşını toqquşub. Nəticədə Mercedesin sürücüsü hadisə yerində ölüb, sərnişini isə yüngül xəsarət alıb. Hadisə yerinə gedən Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürən xilasedicilərin minik avtomobilində sıxılmış vəziyyətdə qalan 59 yaşlı Rafiq Kərimovun cəsədini çıxarıb aidiyyatı üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır.